Hər kəsə salam, Gün TV kanalına xoş gəlmisiniz. Müğənni Asim İsmailova sosial media hesabından yepyeni videolar paylaşıb. Sözü gedən video görüntüləri təqdim edirəm, buyurub izləyə bilərsiniz. Kanalıma abunə olmağı, dostlar, uzun zaman sonra iki dəfə səhnəyə çıxırıq və artıq işlərimizə başlamışıq. Səhnəyə geri dönmüşük, belə deyək. Birazdan Trend Mall'un açılışında olacaq. Bütün sevənlərimi gözləyirəm. Hər birinizlə görüşməyə çox səbirsizlənirəm. Çünki uzun zamanda sizi görmürəm. Darıxmışam o izdiham, o həyəcan üçün. Sizi çox sevirəm. Gəlin orada bolluca şəkil çəkdirək. Görüşək, qucaqlaşaq.